Bir qədər öncə hematologiya və transfüziyologiya mərkəzində Nazirlər Kabineti yanında operativ qərargah koronavirusla mübarizə ilə bağlı mətbuat konfransı keçirib. Açıqlamalarda önəmli məqamların nədən ibarət olduğu ilə bağlı məlumatları hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Günel Qədimovadan alacağıq. Buyur Günel, söz səndə. Salam Rüstəm, hər vaxtınız xeyir Rüstəm, hörmətli tamaşaçılar da salamlayıram. Bəli Rüstəm, ilk olaraq qeyd eləmək istəyirəm, koronavirusun aşkarlandığı 3 nəfər şəxsdən bildirildi ki, onların vəziyyəti stabil olaraq qalır, heç bir ağırlaşma qeydə alınmayıb. Bununla yanaşı 500-ə də şəxsdə isə karantin vəziyyətindədir, onlardan yaxmalar, laborator müayinələr götürülüb. Düzdür, onlarda koronavirus aşkarlanmayıb, amma karantin müddəti bitənə qədər onlar nəzarətdə saxlanırlar. 276 nəfər isə xüsusi dəhliz vasitəsindən İrandan Azərbaycana artıq gətirilib. Bütün gigiyenik tədbirlərə əməl olunmaq şərtindən. Onlar da hazırda karantindədirlər. Onlardan da laborator müayinələr götürülüb. Hələ həmin müayinələrin cavabları bəlli deyil. Karantin müddəti bitənə dək xüsusi nəzarətdə saxlanılırlar. Ondan sonra qeyd etmək istəyirəm ki, qeyd olundu ki, 1000-ə yaxın indiyə qədər test gətirilib. Ümumdünya Səhiyyə Təşkilatının testlərindən istifadə olunur. Daha sonra qeyd olundu ki, tibbi personalın təhlükəsizliyi məsələsindən danışıldı. Çünki onlar davamlı şəkildə xəstələrlə kontaktdadılar. Onlar üçün böyük məbləğdə pul ayrıldığı, istər geyimlər, istər digər tibbi avadanlıqlarla yüksək səviyyədə təmin olunduqları qeyd olundu. Başqa karantin üçün 3 xəstəxana Astara, Cəlləbat, Qobustan xəstəxanalarından hazırda istifadə olunduğu qeyd olundu. Ümumiyyətlə, istər virusun diaqnostikasından bağlı testlər olsun, istər tibbi personalın təhlükəsizliyi olsun, nəzarətdə saxlanılır həm təhlükəsizliyi üçün, həm də virusun yoluxmasının qarşısını alınması üçün. Rüstəm, mənim çatdıracaqlarım hələlik bunlardan ibarətdir. Buyur. Çox sağ ol, Günel. Ətraflı məlumata görə sənə təşəkkür edirik.